Atasının yoluyla gedib hərbiçi oldu. Torpaqlarımızın azad olunmasında da qəhrəmanlıq göstərdi. Söhbət Biləsuvarın qəhrəman oğlu, başçavuş Ruslan Qurbanovdan gedir. Atası 1-ci Qarabağ Savaşının iştirakçısı Üzeyir Qurbanov deyir ki, oğlu Ruslana hərbiçi olmaq həvəsi ondan keçib. Atasının döyüş xatirələri ilə böyüyən Ruslan ilk gündən hərbiçi olacağına və işğal altında olan torpaqlarımızı geri alacağına söz verir. Mən özüm söz yox. Cəbrail Füzuli döyüşlərində olmuşam 92-ci ildə. Onun da 2 yaşı var idi. Hal-hazırda onun şəkli də var. O elə iməkləyirdi, iməkləyirdi. Mən həmişə hərbi formada gəlirdim. Elə bil qaçırdı mənim yanıma, məni qucaqlayırdı, bir dənə papağımdan tuturdu papağımı dimdiyinlə. Ruslan Qurbanov 7 sentyabr 1991-ci ildə Biləsuvarın Ağalı kənd kəndində dünyaya göz açıb. 2009-cu ildə həqiqi hərbi xidmətini başa vurduqdan sonra 2013-cü ildə daxili qoşunların sırasında müddətən artıq hərbi xidmətə başlayır. Anası İlhamə Bayramova deyir ki, hərbi xidmətdə olanda evə gec gələrdi. Həmişə də sürpriz edərdi. Görürdüm bacıları gəldi evə. Gəldi onlara deyirdi, bizə demirdi. Gəldilər o yeməklər bişirir bacıları. Az nə olub heç ana yemək bişirir. Dedim, bə nə oldu lapdan yemək bişirirsiniz? Deyirdi heç ana yemək bişirirsiniz. Evə belə öyrənmişdir, qonaq gəlmişik. Ha, bişirirdilər. Bir də görürdüm yeməkə hazır olanda qardaşları deyirdi də. Maşın dayandı, Ruslan düşdü. Ruslan Qurbanov Murovdağ istiqamətində gedən döyüşlərdə düşmənin iki postunun alınmasında xüsusi şücayət göstərib. Lakin Kəlbəcərin Susuzluq kəndi istiqamətində gedən qızğın döyüşlərdə Ruslan şəhid olur. Bugün doğum günündə şəhidin məzarı ziyarət olunub, ruhuna dualar oxunub. Ölümündən sonra o, vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Elşən Feyzullayev, Yusif Kərimli, Xəzər Xəbər.